Abşeron rayon sakininin kanalımıza gönderdiği video kadrlardan göründüğü kimi qəbristanlıqda qəbir daşları uçurdulur. Abşeron rayon sakini iddia edir ki, bu qəbristanlıqda kimsəsiz Əfqanistan şəhidlərinin məzarları olduğu üçün qəbristanlığın rəhbəri Esmir adlı xanım onları söktürür və həmin yerləri satır. Şikayətçinin sözlərinə görə, hətta məsələni rayon polisi də araşdırmağa başlayıb. Həmin görüntüləri təqdim edirik. Bildiyiniz kimi bizim Qarabağ döyüşlərində 1990-cı ildə gedən ağır döyüşlərdə bizim torpaqlar uğrunda canlarını vermiş şəhidlərdir və bunlar Əfqan vətəndaşlarıdır, Əfqanistan dövlətinin vətəndaşlarıdır. Bu yerləşir qəbirlər Xırdalan şəhər kənd qəbirsanlığında və bu qəbirlər kimsəsiz olduğuna görə, Əfqanistan vətəndaşları olduğuna görə, bunların sahibləri olmadığına görə bu qəbirsanlıq rəhbərliyi Esmira adlı bir qadın tərəfindən dağıldılaraq sökülür, hissə-hissə satılmağa məruz qalır və ləğv olaraq. Hazırda mən bildiyimə görə bura Abşeron rayon polis idarəsinin təhqiqatçısı da gəlib, yerli Uçaskovu deyirlər də el arasında onunla. Hazırda izahat alınıb mənim bildiyim məlumata görə. Və hazırda, baxın, bunlar hamısı Əfqan şəhidləridir. Əfqanistan dövlətinin vətəndaşlarıdır, amma bizim Qarabağ döyüşlərində, ağır döyüşlərdə canlarından keçən və həyatlarını itirmiş şəhidlərimizdir. Allah bundan ruhunu şad eləsin. Allahın salamı olsun bunlara. Baxın, sökürlər bunları hissə-hissə. Güyə ki, bu təbii fəlakət üzündən baş verir. Amma elə deyil. Baxın. İndi bu məsələni ki, mən bir neçə vaxtı qaldırmışam. Belə bir məsələləri, sırazı bunlar düşüblər əl-ayağa bərpa etmə işlərinə. Bərpa etməyə başlayıblar. O, bildiyiniz kimi təhqiqatçı da bura rayon idarəsindən gəlib. Və bunlar Əfqanistan şəhidləridir. Bizim millətimizin, dövlətimizin, torpağımızın ərazi bütövlüyündə canlarından, qanlarından keçən adamlardır. İnsanlardır ki, Allah bunların ruhuna şad eləsin. Demək, bunların şəhidlərin yatdığı yerə baxın. Bu yeri təmizləyib, bu yeri səliqə səhmana salıb, bunların xatirəsini uca tutmaqdan, bunların qəbirlərini sökürlər, hissə-hissə satmağa başlayırlar. Hissə-hissə. Baxın, bu da şəhidlərin bu setqanın içində ardası 2 sota yerə, 3 sot, 4 sota yaxın yerdir. Bunlar burada göz tikiblər. Buranı da dağırdırlar. Dağırdıb hissə-hissə qusok-qusok satırlar. Sanki burada heç qəbir olmamış kimi. 3 əsr, 4 əsr, bunun burada qəbirsanlıq olub, o adnan, sümüyü çıxdı, qoy qırağa, şeylə. Və bunlar Əfqanistan şəhidləridir. Hamısı bizim Qarabağ müharibəsində, ərazi bütövlüyündə torpaqlarımızın qanından, canından keçən şəxslərdir. Bizim Abşeron rayon icra hakimiyyəti səviyyəsində bu şəhidlərə qoyulan hörmətə bax. Yaxşı, bu hörməti qoymursunuzsa, heç olmasa bunların qəbirlərinə niyə təcavüz edirsiniz? Niyə bunları söküb dağırdırırsınız? Baxın, bizim şəhidlərə qoyulan hörmət. Bu şəhidlərimizə elə bizim şəhidin fərqi yoxdur. Əfqan, Azərbaycanlı, Xristiyan, fərq etməz. Şəhid şəhiddir. Baxın. Bu vandallığı bunlar eləyirlər. Baxın. Bu şəraitə baxın burada. Şəraitə baxın, nə günə, nə hala salıblar buraları. Bax, bizim bəllidir də, şəhidə qoyulan hörmət budur. Şəhidə qoyulan hörmət, bax, budur. Ancaq bundan başqa artıq heç nə görsənmir. Yaxşı bir şey yoxdur. Bu da rayon icra hakimiyyəti başçısı səviyyəsində, hüquq mühafizə orqanları səviyyəsində buna göz yumulur. Şəhidlərə təcavüz olunur, rayon icra rəhbərliyi, yerli orqan
münasibətini bildirmir, tədbir görmür. Bunu edən insanlara qarşı, vəhşiliyi törədən insanlara qarşı tədbirlər görmürlər. Bax, baxın, vəhşiliklərə baxın. Demək, mən ki bu işləri məsələlərə qaldırmışam. Düşüblər, bir mişok siment alırlar, oranı yamayırlar, buranı yamayırlar ki, belə bir şey olmayıb. Hətta mən bildirirəm ki, buradan bildirirəm, mənim bildiyim məlumata görə təhqiqatçı da burada olub. Abşeron rayon polis idarəsinin təhqiqatçısı, ərazi müvəkkili. O da burada olub, bu barədə bilməm kimdən izahat alıb, necə alıb, daha mənim xəbərim yoxdur. Onu da qaldırın, o məsələni də aydınlaşdırın.